Bu silsilə proqramları təqdim edən o dünyasını dəyişir. Niyə özünüzə qəsd edirsiniz? Niyə özünüzü məhv edirsiniz? Niyə? Bax, bunun qarşısı alınmalıdır. Biz, bax, Samir müəllim, bu proqramları, bu silsilə proqramları təqdim etməkdə məqsədimiz nədir? Samir müəllim, neçə yaşınız var? 38 yaşım. Vallahi billahi, zəhmət olun Samir müəllimi göstərin. 38 yaşı var. Neçə övladınız var? 2 övladım. Allah can sağlığı versin. Hal-hazırda ekranlarınızda da görürsünüz. 38 yaş vermək olmaz sizə. Açıq söyləyirəm. 30 yaş göz dəyməsin. Cavan qalmışsınız. Bunun da səbəbi bilirsiniz nədir? Tütündən uzaq olmaq, narkotikadan uzaq olmaq, yəni belə pis vərdişlərdən uzaq olmasıdır. Maşallah olsun. Allah sizə can sağlığı versin. Bax belə sağlam niyə özünüzə belə qəsd edəsiniz? Niyə? Niyə? Buyurun. Könül xanım, mən yəni 38 yaşım var. Yəni insan özün dərk eləyən bir yaşdan sonra deyir də. Yəni mən deyə bilmərəm ki 38 bir yaşımdan bu yana. Yəni mən heç vaxt siqaret çəkməmişəm. Spirtli içkilərdən uzağam. Yəni nəinki narkotiki xəyalımdan belə gətirəm. Deməli insanın iradəsi güclü olmalıdır. Bir də ailədən özü bilirsiniz ki, bəlkə haşiyə çıxıram. Yəni, icazə olar da. Birinci, bu Dünya TV-nin rəhbərliyinə sizlərə təşəkkür edirəm ki, önəmli bir vaxtınızı ayırıb insanlar üçün çalışırsınız. Bu, sırf, yəni deyərəm ki, bizim cəmaatımız üçün, millətimiz üçün, xalqımız üçün, yeniyetmələrimiz üçün olan bir verilişdir. Yəni, bunu hökmən izləməlidirlər, narkotik bəlasından. Bir uşaq olur, 40 gündən sonra aparırlar Məhəmməd Peyğəmbərə, deyirlər ki, bu uşağı yə tərbiyələndirmək lazımdır. Məhəmməd Peyğəmbər həmin anıya deyir ki, yəqin din adamlarından, din xadimlərindən üzr istəyirəm, yəqin səhv də danışa bilərəm, yəni mənim yadımda qalan kimi danışıram uşaqlığımdan. Deyir ki, bunu tərbiyələndirmək lazımdır Məhəmməd Peyğəmbər. Məhəmməd Peyğəmbər deyir, gecikmişsiniz. 40 günü artıq bu olan gündən bunu biz tərbiyələndirməli idik. 40 gündən sonra gətirirsiniz bunu tərbiyələndirmək. Yəni dünyaya göz açan gündən uşaq nə görür ailədə, həmin tərbiyəni götürür. Bayaq yəni el aləm, yəni məsəl üçün Dağızı kəndinə deyərək ki, Qəzəfər müəllim uşaqları siqaret çəkmir. Yəni mən burada ha yalan danışsam, qonum qonşun deyəcəksən, siqaret çəkirsən, sənin qardaşların bunu eləyir. İnsanları aldatmaq olmaz. Birinci insanları beşikdən, evdən, ailədən, kənddən aldatmaq olmaz. Aldadacaqsansa o elə də gedəcək və sən atanı aldatmırsansa, ata ilə dostsan, mən siqaret çəkmirəm. Bayaq bir misal dedim, atama çatdırarlar, atam mənə nifrət eləyər. Həmin o siqaret də, narkotik də, o spirt içkilər də beşikdən başlayır. Ailədən başlayır. Yəni ailə. Bəzən olur ki, valideyn oğluna deyir ki, oğlum get dükandan. Siqaret o olmaz, o cinayətdir. Bəli, şükür Allaha ki, qanun vericilikdə də belə bəndlər var ki, əgər valideyn bu addımı atırsa, valideyn də buna görə cavab verir. Eyni zamanda dükanda bu tütünü satan adama da, satan adam da qanun qarşısında cavab verir. Cərimə olunmalıdır. Bəli, cərimə də olunur. Könül xanım, biz cəmaatımızı, maşallah bizim Azərbaycanımız beşikdən olandan savadlıdır. Biz bir gözəl iqlimli olan ölkədə yaşayırıq. Bizim insanlarımız həm humanistdir, həm qonaqpərvərdir. Bizim insanlarımız yaxşını görür götürürlər. Çox təəssüflər olsun ki, bəzi efirlər ancaq evlərin içinə pis formada girirlər. Amma mən Dünya TV-ni, bu bizim Azərbaycanımız, xüsusən də Cənub zonası çox izləyirlər. Nəyə görə bunun belə gözəl verilişlər, sizin kimi Könül Hidayət qızı kimi xanımın verilişləri, Həbib qızı onun verilişləri çox önəmli verilişlərdir. Xalqımız üçün dəyərli verilişlərdir və millətimiz, cəmaatımız azdır belə gözəl verilişləri izləmək üçün. Və mən inanıram ki, ailə başçıları əhsəndir belə verilişlərə görə. Biz maarifləndirdik gənclərimizi, yeniyetmələrimizi, cavanlarımızı maarifləndiririk ki, siqaret, yaxud da narkotikdir. Narkotik ziyandır, cana ziyandır. Bu bir bəladır. Samir müəllim, mən bir məsələyə toxunmaq istərdim. Demək, istər Ramal müəllimlə, istər də Samir müəllimlə biz tez-tez görüşürük tədbirlərdə. Və Samir müəllim gildə bir idmançı olaraq, bir əməkdar məşqçi olaraq, mən dəfələr də olub ki, həmin tədbirlərin aparıcısı olmuşam. Böyük tədbirlər keçiriblər, zəfər günü ilə bağlı tədbirlər keçirilib, bir çox o əlamətdar günlərlə bağlı tədbirlər keçirilib və eyni zamanda bu ad altında narkomaniya biz yox deyirik, idmançı ordusu. Siz təsəvvür edin ki, Yarış turnirlərdə, yarışlarda. Bəli, yarışlarda. Narkotika yox deyək. Bəli, bəli, bəli. Tədbirlərdə biz olduq böyük idman komplekslərində. Bəli.
Və inanın mənə ki, orada olan idmançılar, o ki, mən deyirdim ki, biz narkomaniya yox deyirik. Orada olan o səsküy, alqış, bu məni sevindirir. Bax, biz bunları deyir, deməliyik ki, yəni bizim belə gənclərimiz var. Onlardan misal götürək, onlardan nümunə götürək. Bax, evdən də əlavə, məhz sizin kimi idmançılar... Ondan sonra bizdən başlayır, bəli. Onları çəkirsiniz yanınıza. Bəli, Könül xanım, evdən tərbiyəni düzgün verəndən sonra valideynlər musiqi məktəblərinə, bizim idman məktəblərimizə, boks məktəblərimizə övladların həvalə eləyəndən sonra biz də onu təşəkkür edirəm buradan Gənclər İdman Nazirliyinə və bizim federasiyamız boks federasiyasına. Yəni bizim turnirlərdə qabağımıza bir məqsəd qoyurlar ki, biz bir afişalar vururuq hər yarışlarda narkotika yox deyə. Mən bu turnir narkotik əleyhinədir. Biz marifləndirdik. Gənclərimiz, yeniyetmələrimiz ağıllıdır. Görürlər ki, məhsimiz, qardaşımız, Könül xanım narkotika yox deyir. Yəni, narkotik bizim bir bəlamızdır, bizim bir düşmənimizdir və narkotik çəkənə, narkomana, Könül xanım, siz narkomandan qız alıb, qız verərsinizmi? Gətiyəm. Narkomana... Mən niyə uçuruma verim? Bəli, narkotik çəkənə, narkomana heç kim nə qız verməz, nə qız almaz. Hörməti olmaz o insana. Hörmət olmaz. Yəni özü özünə hörmət eləyən insan ondan necə istifadə edəsə? Bəli. Və bu narkotiki biz ayıldılar. Və narkotikin ölkə adları deməyəcəm. Bizim qonşu ölkələrdə bizim düşmənlərimiz var. Təkcə ermənilər deyil ki, bizim Azərbaycanın bu gün özü bilirsiniz bu yaxınlarda COP19 başlayacaq. Bütün dünya COP29 başlayacaq və bütün dünya ölkələri gələcək Azərbaycana. Çünki biz qalib ölkə kimi göstərdik, necə Azərbaycan var. Qalib Azərbaycan var və dünyaya nümunə göstərəcək ki, bax bizim Azərbaycandır. Və bizim istəməyən düşmənlərimizin sayı biraz da artacaq. Yəni qonşu ölkələrdə ad demirəm, özünüz də bilirsiniz, bizi istəməyən düşmən ölkələrdən gəlir bu narkotik. Narkotikin o yaranan ocağı məhv eləmək lazımdır. Yəni qonşu sərhəd olan rayonlar var da, yardımlı mı, tutaq ki, Yevlax mı, qaçaqmalçılığın qabağına. Qaçaq mı bu? Qaçaqmalçılar var. Yəni bizim mühafizə orqanları, polis orqanları bu boyda ölkəni qoruyurlar, amma gizlin yollardan hər bir uşaq ailədən 4 uşaqdır, 3 uşaqdır ailədən xəbərsiz qaçır qonşuya gedir. Ata 3 uşağını qoruya bilmir də. Bilirsən qaçdı qonşuya. Yəni bu boyda ölkəni idarə etmək təkcə mühafizə orqanlarına biz bu öhdəsinə buraxmamalıyıq. Yəni həminki dediyim qonşu ölkələrdən qaçaq malçılığının o şələçilər vardı. 300-500-400 manata indi gətirirlər indi narkotiki Azərbaycanın içinə. Həmin gətirməmişdən də. O ocağı söndürmək lazımdır. Belə insanlar var ki, öz həyətlərində əkirlər. Siz ondan danışın. Əkirlərdən başqa. Ona görə də mühafizə orqanları eşq olsun onlara. Bax, onları tapırlar, araşdırırlar, yandırırlar. Gözlərin önündə yandırırlar ki, baxın. Bax, siz əkdiniz, vaxtınızı ayırdınız, yetişdirdiniz, biz isə onu məhv edirik. Yenə də əkəcəksiniz, yenə də məhv edəcəyik. Və onu bilin ki, siz, biz bu addımı ona görə atırıq ki, ay, bədbəxt insan, biz sizi də fikirləşirik, sizin ailəni də fikirləşirik və qanun qarşısında cavab verməlisiniz. Könül xanım, hüquq mühafizə